Əziz dostlar, bayramımız mübarək olsun. 1-incisidəki itkin düşmüş rəisin barədə görürəm ki, yavaş-yavaş verlişdə o məzmunu unutmağa çalışırlar. Artıq itdən, qurtdan danışırlar, misallar gətirirlər. E, vicdandan danışırlar, onu bunu lekeləməyə çalışırlar. Sual yaranır. Sən o verlişdə o ekspertlərlə nə oldu? 3 ay oldu. Sənin verlişin adı axtarıramdı, yoxsa aldadıramdı? Yəni o kimi verilişlərə baxıb fikir formalaşmış insanları da deyirəm. Yaxşı, mən dediyim kimi suda deyil uşaq. Onda hardadır? Polis orqanlarımız onu tapa bilməyəcəyiniz qədər zəyifdir ki. Onlar da bilir, prokuror da bilir ki o sudadır, sadəcə fövqəladə hallarda tapa bilməyib. O verilişə gedib orada vaxtını itirməsəydi, vaxtında qanala bağlasaydı o uşağı çoxdan tapmışdı.